növbəti bir matrasa təqdim edirəm. Bu adam da zərər çəkmişdi, baxın. Cahangirzadə Vüsal Cahangiroğlu, Ağdam rayonu Çəməlli kənd. Vüsal Cahangiroğlu, Ağdam rayonu Çəməlli kənd. Ağdam rayonu Çəməlli kənd. Ağdam rayonu Çəməlli kənd. Vüsal, buyur, sən keçmiş hərbi xidmətçi olmuşsan. Mən müddətdən artıq hərbi qulluqçu kimi xidmət eləmişəm. 2014-ün fevral ayından getmişəm. 2017-nin may ayının 11-ində evdə olmuşam. İcazəli buraxılışa gəlmişəm. Mazək gəlib ki, dur gəl, iş yerinə səni gözləyirlər, işləri var. Getmişəm ki, Mayor Niyazov oradadır, bir 190 saylı hərbi hissənin bir qadanın zampaliti. Harada xidmət edirsən? Mən Əhməd Ağal kəndində. Ağdam. Ağdamın Əhməd Ağal kəndində xidmət edən vaxtı. Hə, yəni sən müddətdən artıq? Müddətdən artıq xidmət edən vaxtı getmişəm ki, oradadılar. Müddətdən artıq, yəni hərbi qulluqçu olmuşsun? Bəli, bəli. Aha, hə. Getmişəm ora, gedən kimi, elə maşından düşən kimi əlimi qolumu bağlayıb, gözü Əhməd Ağa rayonunda. Üçüncü tab orada. Üçüncü tab orada. Xidmət elədiyim. Xidmət elədiyim tab orada. Əlimi ayağımı bağlayıb, məni basıblar OAZ deyilən maşına. OAZ marka. 190 saylı hərbisən. Mənə basıblar maşına, demişəm ki, bu nədir, məni hara aparırsınız. Deyiblər ki, Xındırıstana bir qadiyyə düşüb, 190 saylı bir qadiyyə düşüb. May ayının 11-2017. Bəli, bəli. Deyiblər ki, gedib ora, bir qadiyyə düşüb, qayıdırsan yerinə. Getmişəm, əlim qolum, bayağım bağlı, gözüm bağlı. Getmişəm, mən aparırlar, uzun bir yol getmişəm. Xəbərim olmayıb ki, haradayım, hara gedirəm. Getdim ora, orada məni, dırnaqlarımı çıxartdılar, döydülər, tok verirdilər. Tok verdilər, xəyamı partlatdılar. Gələndən 20 gün, bir ay sonra apres olduğum xəyamla. Eşidirsiniz, dostlar. Görürsünüz necə oğlanlarımızı məhv eləməyə çalışıblar, xayasından tox veriblər, partladıblar. Niyə? Kamran Əliyev. Bəlkə sənin qızının potensial, ya qız nəvənin potensial əridir. Niyə? İləm Əliyev. Bəlkə sənin qız nəvənin potensial əridir bu cavan oğlan. Hə? Hikmət Həsənov, Barxudarov, sizə necə fikirləşirsiniz? Yüzdən ki, müstədi sabah sizin qızınız, qız nəvəniz bu oğlana aşıq oldu. Nə baş verəcək onda? Vicdanı sizi narahat eləməyəcək mi? Yüzdə gələndə bu adamla ölüb yerə girməyəcəksiniz mi? Əsən vətənlər, bu adam da zərər səhkimi tanımayıbdı. Hüquqları bərpa olunmayıbdı. Qeydə alınmayıbdı. Kamran Əliyev, baş danabaş, hansı haqqından deyir ki, tərtər məsələsi həll olub, qutarıbdır, vəstəlam. Konkret qərarlar qəbul olunub. Bəs bu cavan oğlanın haqqını kim qorunmalıdır? Nə, orada da Mayor Niyazov. Ora deyəndə haram deyilsin. Mingəçevir sahili hərbisi yaparmışlar bizi. Mingəçevir sahili hərbisi yaparmışlar. Biz sonradan bildiyi oradı, biz bilmirdiyi oradı. Biz deyirdiyini bura haradı. Sonradan çox idi. Bəlkə həm də 1000-dən 1200-dən çox idi. Sonra dedilər ki, döyürdülər, Mayor Niyazov Elişən gəldi, çıxdı ora. Yəni, mən 190 saylı hərbi hissənin zampaliti idi. Gəldi, çıxdı ora, dedi, Mayor Niyazov Elişən. Elişən Niyazov. Gəldi, çıxdı ora, mən elə ki, döyəndə gözüm açılmışdı. Gözümü qara şeylə bağlamışdılar, gözüm açılmışdı. Mənə dedilər ki, Mayor Niyazov Elişəni görürdüm mən. Oradan deyirdi ki, döyün, döyün boynunu alacaq. Nəyi boynunu alacaq? Güya ki, bu erməni işləmişəm mən. Necə işləmişəm? Mən vətən xaniyəm güya. Keçirmişəm o tərəfə, qaydırmışam, nəmnə qarırmışam. Onlar da mən döyürdülər, incidirdilər, nə bilim, dırnaqlarımı çıxartdılar, suyla boğurdular. Yəni, olmayan, yəni, insana olmayan şeylər rəftar eləyirdilər. Yəni, insana heylə rəftar eləməzdir. Hansı dırnaqlarını çıxardır? Əyək dırnaqlarımı. Onunla. Kəlpətindən çıxartmışlar hamısını. Bax, çığırda-çığırda kəlpətindən çıxartmışlar. Toku da haralara verir? Toku qılçalarıma, başıma burada, beynimə burada, cicahımla.
Xəyalarıma, hamısına. Bütün bədənim. Mən bura gələndə, kəndə qayıdıb gələndə, oradan buraxılanda bütün bədənim hamısı tok yeriydi. Kapilyar damarlar hamısı partlamış tokdan. Dırnaqlarım. Xəyama tok verən nəticə nə oldu? Heç nə vurdu, xəyam partlatdı. Gələndən bir ay sonra burada apres oldu. Gördüm, dözə bilmirəm. Əməliyyat olundum. Ondan sonra yenə də ağrıyıram. Yarımcan olmuşam da. Heç bir iş görə bilmirəm. Heç bir yerdə işləyə bilmirəm. Harada? Xeyr, ailəli deyil. 28 yaşım var. Yani bu vaxtda hara çıxırsan, deyirlər ki, sən vətən xainsin. Sən erməni işləmsən. Neçə gün qaldın orada? 22 ayın 11-ində getdim, 31-ində buraxıldım. Mayın 11-ində getdim. Mayın 11-ində getdim, mayın 31-i günü buraxıldıq. Ma dedilər get dedim, hara gedim də bura haradır? Dedilər sən get də sağ demirik get. Sən vaxtın qutardı, sən çıx get. Dedim mən dedim mən tanımıram buranı. Bura haradır? Dedilər ki çıx get, sən deyəsən hərbi işi nə oldu bə? Hərbi işi heç nə. Orada bizə qol çəkdilər ki heç bir uyğunsuzluqla xidmət olunursunuz. Heç bir yerə müraciət eləməyin, heç kimə deməyin. Desəniz təzdən bu araşdırma təzdən bir də qayıdıb gələsiniz bura. Yəni bu işin dalına düşməyin. Gedin oturun evinizdə. Bəsən sonra harasa bir müraciət sad elədin ki? Müraciət elədim, yazdım, göndərdim. Ya yazıldı, göndərdi ki, siz xidmətə uyğunsuzluğundan volt olmuşsunuz. Orada sizə bu deyirsən 11-dən 31-nə qədər işkəncələr verildi. Bu yemək, əlin yarısı boyda da, yarısı boyda quru çörək verirdilər, para istəkanda su verirdilər. Əvvəldən yoxsa axırda yedir? Düz əvvəldən, düz axıra kimi. Bəs orada işkəncə verəndə, sən nətər orada bu səs, küy, yəni bir eşidirdinmi? Səs, küy, lap orada döyürdülər, öldürürdülər, meydin atırdılar, ağzı burnu qanın içində, qolun qırırdılar, qılçın qırırdılar. Həkim müayinəsini zaten keçdin sən? Həkim müayinəsini yox, heç nədən keçmə. Keçdirsiz da. Bunlara deyiz, həkim müayinəsindən keçirməyiblər, dostlar. Kamil Əliyev, sən hansı işin bitməsindən danışırsan? Tüfü səni ləyəqəsiz sifətini alçaq. Sizin kimi binamız namərd gədələr bu milləti bugünə salıblar. Sonra sən bir zərəf seçən kimi, məhkəmiyə yazdım, göndərdim ki, bəs də belə bilmən xidmətə uyğunsuzluğla çıxmışam. Deyib yazdım, göndərdim ki, mən işimlə... İşkəndə verməklə bağlı deyirəm. Yox. Heç yana sən çağırmadılar. Yox, heç ara çağırmadılar. Heç ara. Sənin hərbi hissə komandirin kimi yoxdur. Hərbi hissə komandirim... Yadımdan çıxıb. Yox, yaddaşımda problem var mənim yadımdan çıxıb. Görürsünüz də, bütün bu işkəncəyə məruz qalan əsgər və zabitlərin hamısının yaddaşında problem yaranıb. Psixolog həkimlər bu yaddaşsızlığın nə ilə bağlı olduğunu yaxşı bilirlər. Uşaqların xəyasına verilən elektrik var ha. Bu, onun nəticəsidir bu, dostlar. Onun nəticəsidir. Beynimə verirdilər toku. Cicahlarımdan verirdilər. Yaddaş bozulmuş. Sudadakı şlankı soxurdular ağzına, suyu doldururdular adamın qarnına. Şişirdin, şişirdin nə boyda olurdu. Yəni əlindəki o iskoçu qırmasan, əyağındakı əlindəki o iskoçu, bir ədə bir də əyağın qordu sinin üstünə. Kəbiri var idi, sinə əyağın qordu sinin üstünə, yox, hamısı maskalı idi. Heç bir tanı. Heç bir. Özləri danışanda işitirdin ki, bu satın uşaqlarıdır. Sat deyilən hərbisi dəniz qövbələrdir, nə də onların onlardı. Amma ölümünə işkəndə verdilər, deyilmi? Hə, hə, ölümünə. Şəxsən mən öldürməyiz. Deyirdilər ki, sən ölmədin hələ canımız var. Sən bir dəqiqə birinci səfər verdilər, təzədən bir üçüncü keçdi, bir apardılar sorğuya ki, mənə dedilər ki, sən hələ ölməmişsən. Sən nəsə etiraf elədin orada? Yox, mən nə qarmışam ki, nə etiraf eləyəm. Amma deyirdilər boynuna. Deyirdilər ki, bir adamın adını ver, canını qurtar da, sağ qaldıqda yerində. Hə, kiminsə naxalın yerə adını verdi. Sən də deyirdin ki, mən görməmişəm. Nətər verim mən kimin adını? Elə bir şey olub ki, heç kiminsə də adını verəm. Nə istəyirlər? Deyir, deyirlər ki, mən məsələn, kimisə postda oturan müddətdə kimisə görmüşəm erməni tərəfə keçir gələn. Hansı zabı? Nə keçir, erməni tərəfə köyü? Güya ki, bu erməni işləyirmiş. Azərbaycan əsgəri nəyə keçir? Güya ki, erməni işləyirmiş. Bu erməndən pul alırmış. Nəyə görə pul alırmış? Əsgər aparırmış ora, nə bilim, nə varırmış, nə edirmiş. Əsgəri nə yaparırmış? Mən bilmirəm onları.
Yeri gelmişken bir şey de deyim. Mən hesab edirəm ki, bu hadiseler göstərir ki, 2008-2009 ildə də birisi de o vaxt bir dönemine şahı yaydılar. Şahsen mən özüm inanırdım. Çünkü o vaxtı elə bir təbad apardılar ki, məhkəmə hökmləri neler neler ayada koyma, tutmuşuq, ifşa eləmişik. Mənim özümə şəxsən bu vaxtı məlumat da verilmişdi. İndi artık mən bir hüquqşünas kimi qəto fikir deyəm gəlsən vətənlər, Azərbaycan ordusunda məhz bu senari ilə ermənilərə Azərbaycan əsgərini satmaq senarisi ilə aparılan bütün cinayətləri saxtadır. Hamısı ləğv edilməlidir, yerindən yoxlanmalıdır. O işə varan bütün müstəntiqlər həbs olunmalıdır. Nəzarət prokurorları həbs olunmalıdır. Xanlar Vəliyev isə ömürlü həbs olunmalıdır. Bütün əmlakı müsadirə olunmalıdır. Mütləq bunun başqa yolu yoxdur. Yoxsa bu ölkədə qan suya axacaq. Çox tezliklə. Tələsməyin, gözləyin. Əsgər aparıb yollara satırmışlar, nağarırmışlar. Azərbaycan əsgərləri. Güya ki, Erməniyə satırmışlar. Yəni, elə bir şey ömür boyda olmuyor. Mən inanmıram ki, oladı. Aydın bir sual, buyur müraciət edən sual. Mən Ali Baş Komandana Mehriban Əliyeva xahiş edirəm. Bu işin üstünə araşdırılsın, düzgünlüyə... Yəni, iş haqq ədalət öz yılını. İş haqq ədalət öz yılını tapsın. Ve sen sonra bir hərbi sistemin bu komandiri kimdi, adı da yadıma düşmeli. Gelip bir müraciət eləmədi ki, ben bir... Mənim orada telefonum kalmıştı, prostoy telefonum var idi, maşınımın açarı var idi. Onların heç biri kolumdan sağda açdılar mənim. Buradan gedəndə, yani bunlar da maskalı tanımadım, bir kolumdan 150 manatı sağda açıblar. Buradan mən aparanlar, hemen Mayor Niyazov'un yanında olurlar. Onları bir qarşı tanıyır, Mayor Niyazov ki, kimdir bunlar? Mənim qolumdan 150 manatı sağda açdılar onlar. Yolda dedim ki, mən sağdım qaytarım bağlayın yerini. Dedilər ki, onsuz da orada çıxardacaqlar. Sən onsuz da qaydasısan ki, sən sağdını qaytarıb bağlayaq yerini. Yani, sən qayıtmayasısan. Sən sağdını nə qaytarıb bağlayırıq ki yerini? O qalsın bizi. Maşının haçarıydı. Məsələn, telefonum idi, heç biri qayıtmadı. Qaldı onları. Neçə dəfə dalınca getdim 190 saylı hərbisiyə. Kimət dokumentlərim idi və buna deyirlər əsən vətənlər dərəbəylik. Azərbaycan hüquq müstəfisindən çıxıb hey millət 3 ildir yox, 10 ildir bu barədə barbar bağırıram. Mən 2013, 14, 2015, 2016, 2018-in aprellərin 1-inə qədər Bakıda olduğum müddətdə və bu son 3 ildəki burada davam edirəm. Bu sözü sizə deməkdən yoruldum mən. Siz eşitmədiniz. Azərbaycan hüquq müdafiəsindən çıxıb hey, bilin, anlayın, başa düşün. Əsgəm idi, pravam idi, onlar qayıtdı. Atam getdi, götdü onları. Atam çağırtmışlar ki, özün, gəl bu sənədləri göt. Atam demişdi, mənim oğlum hardadır, oğlumun da yeri, sənədləri versiniz. Oğlumun da yerindeyin, de hardadırsa, mən bilim hardadır. Deyirlər ki, git. Burada bu. Və bir yerə iş yazanda sən müraciət elədin. Hara müraciət eləyirəm, deyirlər ki, xidmətə uyğunsuzsan. Cadi fəhləlikdir, fəhləliyə də götürmürlər. Deyirlər ki, sən uyğunsuzsan. Biz nə bilək? İşsiz, gücsüz, heç nə. Heç nə. Eləyirdi. Atam, anam, mənim qardaşım. O xayana keçirilən əməliyyatla mı bağlı necə oldu? Yəni sən elə çıxır ki, şikəst eləyiblər. Hə, indi ağrıyıram. Mən heç nə, məsələn, 10 kilo olup bir şey götürəmirəm. Apresta davam et. Mən sizin hamınızdan özür istəyirəm. Mən, anabazlarım mənə bağışlasın. Mən bu cavanların xayalarını Kamran Əliyev sənə də, Xanlar Əliyev sənə də və bu işdə əli olan bütün vəzifələrə yedirdəcəyəm. Siz bu uşaqların xayası ilə qidalanacaqsa alsaq binamız gedirlər. Siz mənim millətini sonsuzlaşdırmaqla mənim xalıma qarşı soyqırım eləyibsiniz. Və bu xayaların məsuliyyətini mən sizə qandıracağım. Millət başa düşün, ayılın. Millətimizə, dövlətimizə qarşı müharibə gedir, müharibə. Bugün də davam edir. Bugün də davam edir. Bugün baş prokurorların bu gədə oğlu, gədə. Kamran adı bu danabaş çıxı bu gədəfirə. Deyirsə ki, hər şey bitibdir. Bu deməkdir ki, bu uşaqların xayalarını, bunların nəsil nəzabəti yeməlidirlər. Bunun başqa yolu yoxdur. Millət, sən millət olduğunu sürü deməlisən. Yoxsa səni minəcəklər, uzun qulaq kimi minəcəklər, başa düşün məni, qoyun kimi sağacaqlar, qırxıb yiyəcəklər ətini, anlayın, başa düşün. Biz əhlə verməliyik, başqa yolumuz yoxdur.
Əl-ələ verir günlərim, bir gün küçələrə çıxıb deməli, binamız gədələr. Bu uşaqların xayasını gəbi yemərisiniz siz, şərəfli köpək uşağı. Siz kimsiniz bu iş görmüşsünüz? Harada görsənim, bey, hətta Afrikanın ən geri qalmış dövlətlərində belə sən vətənlər. Vətən xainini belə rəftar eləmirlər. İstintaf belə aparla bilməz. Bu, açıq şəkildə əskəri öldürmək üçündür. Milləti sonsuzlaşdırmaq üçündür. Minlərlə əskərimiz bu gündə dərsən vətənlər. Eşdik uşaq evlənməyib. Niyəsi bilirsiniz? Bu cavanlar bir çox utandığından danışmır, amma burada utanmaq bir şey yoxdur. Ya bu hökumət bu uşaqların xayasını maddi eləyəcək, qızlarını da verəcək bunlara, arvad olsunlar və də onların xayalları yeməlidirlər. Bunun başqa bir adı yoxdur. Kamran Əliyev, sən bu uşağın şəxsən xayasını giyəcəksən, bunu mən sənə deyirəm. Sizin elədiklərinizin 10 qat cavabı sizə veriləcək. Hamınıza. Bu binamuz hərəkət təşkil edənlər ki var ha, Xanlar Beyliyə başda olmaqla. Zakir Əsanov, Nəzməddin Sadıqov, hər biriniz bu uşaqların o şeyin yiyəcəksiniz, tələs bilin siz. Və ailə niyə qurub? Ailə qurmaqdan da bu dəqiqə problem. Of. Ailə bu dəqiqə problemdir. Məsələn, kimə deyirsən, deyil məsələn, vətən xainsan. Ona görə. Hə, ona görə heç kimə bu dəqiqə... Yəni, bu təmizlik açılsın, araşdırılsın, təmizlik işi versin. Mənim vayn biletimi geçatı götürsünlər, hə, ondan sonra ailə də quracam. Bəs bir prokuroru uqlardı səni bir çağırmaq? Məni heç kim çağırmıyor. Orada heç kim çağırmıyor. Heç kim çağırmıyor. Gələndən heç kim çağırmıyor. Kamran deyil bitib tər şey. Heç arda. Heç arda. İki dəfə yazıb göndərmişəm ora. Yazıb göndərilər ki, siz xidmətə uyğunsuzsunuz. Hə, işinə bərpa. Hə. Aydındır. Tələbin xahişimsən. Tələbim xahişim odur ki, Ali Baş Komandanından xahiş edirəm, mehmanından xahiş edirəm, bu işin üstünə gəlinsin. Araşdırılsın, bizim hüququmuzu kimsə taftalamasın. Aydındır, təşəkkür. Çox sağ ol. İlham Aslanoğlu'na mən minnətdaram və əzizim vətənlər, hər birinizdən üzr istəyirəm. Bu məsələlərə emosiyasız baxmaq mümkün deyil. Məni bağışlayın, bəzən səsimi qaldırıb çoxud ifadələ işlədirəm. Mənə bazılarına üzr istəyirəm, amma başqa yorumuz yoxdur. Gəlin indi bu cavan oğlanın atasının müsahibəsinə baxaq.